den lille du. Jeg dro ikke til. Og da sa hun, Zahirə Şirəliyeva oğlu, Azərbaycan ordusunun keçmiş leytinantı Xalid Şirəliyevin öldüyü gecədən danışır. Polisin məlumatına görə mərhumun cəsədi 2014-cü ilin noyabrın 1-i Bakının Yasamal rayonu ərazisindən tapılıb. Tərtərdəki en saylı hərbi hissədə xidmət edən Xalid olaydan bir neçə gün öncə Bakıya, evlərinə qaçıbmış. Saydıq etmişdi, orada yanında saldat vurdular. Saldat varandan sonra bu elə bil orada qorxudan sarılığa düşdü. Sarılığa düşdü, onu göndərdilər Bakıya qospitala. Getdi orada nə oldu, haradan keçdi, nə elədi, nə eləmədi, yenə də qayıtdı yerinə. Yerinə qayıdandan sonra yenə bu elə bil çıxdı, gəldi. Gəldi, dedim, niyə belə gəlirsən? Dedi, özümü, ciyərim ağrıyır, nəyim ağrıyır, özümü yaxşı hiss eləmirəm. Qadının sözlərinə görə oğlu Bakıya qaçdıqdan sonra özünü Biləcəri Hərbi Polis İdarəsinin rəisi kimi təqdim edən Feyzi Hüseynov ona zəng edərək oğlunun təslim olmasını istəyib. Ana da oğlu ilə birgə oktyabrın 31-i idarəyə gedib. İdarədə Feyzi Hüseynov anaya oğlunu xidmət etdiyi hərbi hissəyə aparacağını desə də, Xalid Şirəliyev həmin gecə müəmmalı şəkildə vəfat edib. Sonra bunu orada saat 4-5-ə işləmiş elə bir. Apardı. Mən də bunu sənədlərin zadan verdim, həmin bu Feyziyə. Həmin o Feyzi deyilən adamın maşınında gedib bu. Oktyabrın 31-i axşam saatlarından oğlu ilə əlaqəsi kəsildiyini deyən ana, onun ölümü haqda yalnız 4 gün sonra qohumlarının mərhumun xidmət etdiyi hərbi hissəyə getməsi nəticəsində xəbər tutub. Zahirə Şirəliyeva oğlunun öldürüldüyündən şübhələnir. Bu yaralanlar heç bunu bildik. Və bu qalan yerlərinə, bu cür belə, bunun bədəninə, bunun burasının piyi çıxıb, gözünü beləncək, belinə gündə, bunun, nə bilim, qalan yerlərin demirəm necə, ayıb olar da, yəni bunu özə elə oğlandır ki, yəni onun bir qoluna heç qət cavab verə bilməzdi. Qurban olma Allaha, birinci Allah cəza versin, ikinci bu çolpa döydük, elə döyülür. Bu cür, bu cür adamı belə eləyərlər, nə əhlüz gəldi bunu. Zahirə xanım deyir ki, böyük oğlu 7 günah saytının baş redaktoru Cavid Şirəliyev 3 ay əvvəl şərlənərək həbs edilib. Həyat yoldaşı isə 3 il əvvəl vəfat edib. Xalid həm də onkoloji xəstəlikdən əziyyət çəkən anasının ümid yeri idi. Zahirə Şirəliyeva belə deyir. Onu da deyir ki, indi yeganə istəyi oğlunun ölüm işinin düzgün araşdırılmasıdır. Hərbi prokurorluqdan Meydan TV-yə bildiriblər ki, keçmiş leytinant fərari olduğundan hadisənin onlarla əlaqəsi yoxdur və işi Nəsimi rayon prokurorluğu araşdırır. Nəsimi rayon prokurorluğundan deyilənə əsasən isə hadisə ilə bağlı Bakı şəhər prokurorluğu məlumat verə bilər. Sonuncudan Meydan TV-yə bildirilib ki, hadisə araşdırılır. Araşdırmalar bitdikdən sonra mətbuata açıqlama veriləcək. Ananın iddiasına görə oğlunu sonuncu dəfə təhvil verdiyi polkovnik leytinant Feyzi Hüseynov hadisə ilə bağlı bunlar deyir. Siz müdaxilə alın, siz müraciət edirsiniz. Ondan sonra mən məlumatlar sizə verir. Amma bizə deyə bilərəm ki, ona qarşı heç bir qeyri-iradi hərəkətlər olur. Biri gəlmişkən davranış qaydaları çox hərəkətli oldu. İki anasına qarşı istirəməkdir qarşı. Meydan TV Müdafiə Nazirliyinə Feyzi Hüseynovun oktyabrın 31-i Xalid Şirəliyevə hansı ünvanı aparması və mərhumun xidmət etdiyi hərbi hissənin məlumatı olduğu halda oğlunun ölüm faktı ilə bağlı valideynə nəyə görə 4 gün sonra məlumat verilməsi haqda sorğu göndərsə də, Nazirlik hadisə ilə bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparıldığını qeyd etməklə kifayətlənib. Doktrina jurnalistlərin Hərbi Araşdırmalar Mərkəzinin kütləvi informasiya vasitələri üzərindən həyata keçirdiyi monitorinqlərin nəticələrinə görə hər il ölkənin təhlükəsizlik və müdafiə sektorunun itkilərinin yarıdan çoxu qeyri-döyüş şəraitinə aiddir. Mərkəzin məlumatına əsasən, bu ilin 6 ayı ərzində ölən 47 hərbi qulluqçudan 34-ü qeyri-döyüş şəraitində vəfat edib. Zahidə xanım kimi oğlunun ölümünün düzgün araşdırılmasını istəyən onlarla valideyn Atəşkəs Qurbanları adlı ictimai birlik də yaradıb. Lakin hər il 100-dən çox əskəri vəfat edən ölkədə qeyri-döyüş itkiləri və hadisələrin ədalətli araşdırılması məsələsi gündəm olaraq qalır.